Qəzəblənmək normal bir haldır. Kimsə sənə bir şey deyə bilər və sən də buna qəzəblənə bilərsən. Bu normal bir şeydir. Burada əsas məsələ odur ki, sən bu qəzəbin içində yaşamamalsan. Elə insanlar var ki, belə hallarda sanki o qəzəblə qidalanır, o qəzəblə nəfəs alırlar. Sanki həyatın qalan hissəsini artıq buna görə formalaşdırırlar və bunun nəticəsində həyatınız tamamilə dəyişir. Sizin üçün heç nə yolunda getmir və heç bir şey sizi xoşbəxt etmir. Belə olan halda sizi əsla incitməyən şeylər də artıq sizi incitməyə başlayır. Artıq hər şeyə əsəbləşirsiniz və bu baş verəndə ətrafınızdakı insanlar bundan əziyyət çəkməyə başlayırlar. Beləliklə bu zəncirvari şəkildə davam edir və sonu da yaxşı bitmir. Çünki siz artıq bu hissin içində çox ifrata getmiş olursunuz. Hisslərinizi israf etmiş olursunuz. Bu qəzəbiniz və bu hirsiniz artıq başqa işlərdə də özünü biruza verir. Məsələn, zarafat etmək gözəl bir şeydir. Bəzən insanı xoşbəxt edə bilər. Lakin siz həmçinin ətrafınızdakılara qarşı zarafatçı olmusunuzsa, artıq bundan sonra onları incitməyə son verməlisiz. Bəzən də bir çox şeyə ciddi reaksiya verə bilmirsiz. Məsələn, ciddi bir şey danışıldığı halda siz onun haqqında zarafat edirsinizsə, bu zaman da insanların duyğuları ilə oynamış olursunuz və nəticədə aranızda münaqişə yaranmış olur. Ancaq bütün bunlarla yanaşı, bir də sükut etmək kimi passiv bir duyğu sistemi var. Məsələn, ətrafınızda nə isə bir hadisə baş verir. Və kimsə sizə ya da ailənizdə kiməsə qarşı yanlış bir hərəkət edir. Bu zaman da siz kifayət qədər sakit və səbirli olmalıyam deyirsiniz. Sakit olduğunuz təqdirdə isə həmin şəxs o səfini bir daha təşarlayır. Yenə də siz, "Xeyr, mən imtahan olunuram. Daha sakit və səbirli davranmalıyam" deyirsiniz. Sakit olmalıyam, səbirli olmalıyam. Sakit, sakit, səbir, səbir. Beləcə indi susduğunuz üçün sizə qarşı edilənlər 10 qat artır. Və bu halda da siz hisslərinizi israf etmiş olursunuz. Qışqırıb bağırıb çağırmırsınız. Cahil kimi də olmalısınız. Bəli, amma heç olmasa həqiqəti danışmalısınız. Nəsə bir şeylər deməlisiniz. O şəxsi həqiqətə çağırmalısınız. Əsr surəsindəki watavə savə bilhaq da məs bu deməkdir. Onlar bir-birlərinə haqqı tövsiyə edərlər. Əgər bir şey yanlışdırsa, deməli yanlışdır. Açıq olmalısan. Atacan üzürlü say, amma bax bu yanlış bir şeydir. Və ya anacan bu səhv bir işdir. Oğlum bax bu yaxşı şey deyil. Üzrlü say həyatım. Bunu demək çətindir, amma bu etdiyin yanlışdır və s. Yəni üstünü örtsən gələcəkdə problemlər olacaq. Üstünü örtsən özünə və ətrafındakılara qarşı zərər vermiş olacaqsan. Ona görə də özümüzə və ətrafımızdakılara qarşı bu şeyləri deməli və bildirməliyik. Biz öz həyatımıza gəlincə hər şeydə çox ehtiyatlı davranırıq. Görəsən nə vaxt aşırı getdim? Nə vaxt yetərincə reaksiya vermədim? Nə vaxt diqqətsiz davrandım? Xüsusən də sevgi məsələlərinə gəlincə, sevgidə də israf edilən anlayış vardır. Yəni kiməsə həddən çox bağlanmaq, ondan ötürü hər şeydə nigaran olmaq. Bir ana belə öz övladına həddindən çox bağlana bilər, nigaran qala bilər. Görəsən nə edir, nə yedi, nə içdi, indi hardadır, hələ də işdədir kimi fikirləri hər zaman və hər zaman ağlından keçirər. Əgər o bunu çox düşünərsə, o zaman heç həyat yoldaşına doğru-düzgün bir xanım da ola bilməz. Hətta ibadətlərini belə doğru şəkildə yerinə yetirə bilməz. Daha sonra öz sağlamlığına qayğı göstərməli olduğu halda artıq onu da edə bilməz hala gələ bilər. Beləliklə biz bəzən bir tərəfə, bir nöqtəyə meyl edə və digər şeyləri görməməzdlikdən gələ bilərik. Amma bunları tarazlamaq çətindir. Özümüzü rahatlıqla balanslaşdıra bilərik. Məhz bu hisslərin israfı ilə bağlı Alimlana surəsinin 147-ci ayəsində belə bir dua vardır. Rabbena ğfirlənə zunubənə və israfənə fi əmrənə və səbbit aqdamənə Və nsurna alal qawmil kafirin. İlk öncə Allahdan bağışlanma diləməliyik. Çünki bəzən hansısa əməllərə, hansısa heyislərə yönələrkən həddi aşa bilərik. Bu zaman da artıq mənəvi cəhətdən pozulmuş oluruq. Odur ki, Allah'a ey Rəbbim məni yenidən sabit etdiyə dua edirik. Duada bundan sonrakı sözlər isə özü axıcı şəkildə dilinizə gələcəkdir. Və thabbit aqdamana. Addımlarımızı, ayaqlarımızı möhkəmləndir. Durduğum yerdə məni sabit et Bu duadan öyrənirik ki, məs israfa getmək, həddi aşmaq bizim həyatımızı stabillikdən çıxarır. Yunus surəsindəki başqa bir ayədə də israf və aşırı getmə səbəbiylə həyatımızda problemlərin ola biləcəyini öyrənirik. Yəni israfa və aşırılığa getdiyimiz zamanlarda ayaqlarımız möhkəm ola bilməz. Aşırı getdiyiniz zamanlarda həyatınızda narahatlıqlar, problemlər, qarışıqlıqlar olar. Heç bir şey yolunda getməyə bilər, ahənglik pozula bilər. Amma əgər həyatımızda bir balans olarsa, o zaman biz harmoniyanı, yəni ahəngliyi hiss edə bilərik. Və biz bunu həm xaricdən, həm də daxildən hiss edə bilərik. Belə olmadığı zaman isə biz hətta yataq və fikrimizi bir yerəcəm edə bilərik. Və israfdan əziyyət çəkib-çəkmədiyinizi qəlbinizə baxaraq təyin edə bilərsiniz. Ayaqlarınızı qoyduğunuz yer sabitdirsə, möhkəmdirsə və durduğunuz yer təhlükəsizdirsə, O zaman demək ki, bu özü bir nəticədir və israf artıq sizin həyatınızdan çıxmışdır. Beləliklə Rabbena ğfir lana zunubana və israfana fi amrina və thabbit aqdamana. Bütün bunlar sizdə olduqdan sonra artıq istənilən problemə qarşı gələcək gücdə olacaqsınız. Unsurna alal qawmil kafirin. Bu tipdə daha çox video üçün YouTube-da bəyinə kanalına abunə olmağı unutmayın.